Bugün saat 10:40 radələrində Dövlət Sərhəd Xidmətinin hərbi helikopteri Xızır rayonu ərazisində yerləşən Qaraheybət aviasiya poligonunda təlim uçuşları yerinə yetirərkən qəzaya uğrayıb. Bu barədə Dövlət Sərhəd Xidməti və Baş Prokurorluq birgə məlumat yayıb. Qəza nəticəsində helikopterin heyət arasında həlak olanlar və yaralananlar var. Dövlət Sərhəd Xidmətinin və Baş Prokurorluğun rəhbəriyyəti hadisə yerindədir. Hadisə ilə əlaqədar birgə araşdırma tədbirləri həyata keçirilir.